sahip stop dese hiç kes tutulmayacak. Gene biz mehriban aileyi diyecekler, işleyecekler. Değerli izleyiciler, Kanal 13 efirinden her birinizi selamlayıram. Efirden ben Şamı Emin sizinleyim. Bugünkü konağım ise Nefsilerin Hüquqlarının Müdafiə Təşkilatının sədri Mübarək Qəhrəmanlıdır. Mübarək Hanım, hoş gördük sizi. Hoş gün olsun. Teşekkür ederim. Mübarək Hanım, dünən aldığım məlumata görə Bahar Enerji Əməliyyat şirkətində gündəlik 250 ton neft istihsal olunur, satılır. Ancaq bunun 90 tonu sənədlərdə qeyd olunur. Yerdə qalan 160 ton neft isə korrupsiya, rüşvət mənbəyinə çevrilir. Bu məlumat nə dərəcədə doğrudur? Mən onu deyə bilmərəm. Aldığım məlumata əsasən bunu deyirəm. Bu audit yoxlamalarının nəticəsində müəyyən ediləcək ki, nə qədər neft istehsal olunur, nə qədər yeyintinin nəticəsində yoxa çıxır. Sizin bu barədə bir məlumatınız var mı? Maraqlı olardı sizdən bu barədə informasiya eşitmək. Bu şirkət 2009-cu ildə yaranıb. Bahar Əməliyyat şirkəti əldən ələ keçmiş bir şirkətdir. Bunda 4 yatağı Global Enerji ilə Bahar Əməliyyat şirkəti arasında bulunur. Buradakı Bahar Əməliyyat şirkətində Bahar və Qumbəmiz yataqları da istəqadadır. Bir də əlaidə özürlərdir. Xüsusən Bahar yatağı çox produktiv bir yatağı olub. Ona görə ki, 69-cu ilin sonu 70-ci illərdə yaradılıb. Təzə yataqlardır, məhsuldarlıq da yaxşı idi. Və zaman-zaman, yəqin ki, artıq neçə ildir ki, bizim məlumatları oxuyursunuz ki, hər dəfə çağırış edirəm ki, nə qədər ki, bu yataqlar tamamilə məhv olunmayıb, buna sahib çıxan. Bu, neft xalqa məhsusdur. Nə olsun ki, iki tərəfli müqavilələr var. Nə olsun ki, gəx bu Rafa Oyla keçdi, Greenfield keçdi, burada arada beynəlxalq bankın adı çəkildi. Hələ də açıqlama verməyib. Sualını daha rahat insanlara çatdırmaq üçün kiçik bir haşiyə çıxmaq istəyirdim ki, 19-cu ildə, 18-in 19-cu illərdə onda Həlaç Şəhmər müəllim Neft Fondunun həm də Hökumət Komissiyasının sədri idi və bildiyiniz kimi 17-də Azərbaycan mədəni sənayesinin şəffaflıq prosesindən çıxmışdı. Hələ o vaxtlar heç olmasa bir şəffaflıq yaranırdı. İstər Baharın, istər başqa şirkətdən hasil elədiyi, dövlətə satdığı və s. hamısı ödədiyini açıqla proses gedirdi. Sonra Azərbaycan... Hesabat verilirdi açıq şəkildə. Audit yoxlayırdı. Sonra qeyri-hökumət təşkilatlarının özünün alternativ hesabatları olurdu. Qaçmaq mümkün də öyle idi də. Qaçırdılar və keçmiş neftçi kimi mən bilirəm nətəri qaçırdılar. Sadəcə olaraq... Necə qaçırdılar? Ondan bir... Ona bir bu elə bir şey ki... Kiçik elementi verdi. Kiçik elementi mən deyə bilmərəm. Onlar qaçırdılar sözünü bilənlər. Eşlənən bilirlər nədir? Sən bilirsən ki, mən nəyi deyirəmsə kağızı göstərirəm. Deməli, mən nəyisə bilirəm, mənim yoldaşım Qum adasında Estakadaya, o vaxt taxta idi, maxta taxta buranın sef rəisinə kimi olub, orada da rəhmədə gedir. Mən Allah uzun müddət orada işləyəm, mən onun içərisində olmuşam. O neft yığma məntəqələrinə gedən neft, sonra satışa çıxarılan neft, qaz kondensatdan ayrılan neftlər. Ora çox gedən bir prosesdir. Bu dəfəki Bahar Əməliyyat şirkətindəki təcrübəli şəxsləri yavaş-yavaş uzaqlaşdırdı. Orada ən çox Rəhman Qurbanovun məlumatı çox idi və uzun müddət onun qardaşı oğludur, orada menincir işlədi əməliyyat üzrə. Nə adı qardaşı oğlunun? Qardaşı oğlunun adı, həmçinin adı yadımdan çox Qurbanov, Rəhman dədəsinin adı da yadıma düşəndə qaytaracağım da. Onun qardaşı oğlu elə orada usta düzəltdi instruktoran kimi və Bahar Əməliyyat şirkətində də yarandı. Keçili onu əməliyyat üzrə menicir. Əli İskəndər deyil mi? Əli İskəndər, çox sağ ol. Əli İskəndər Qurbanov. Həmişə yadımdan çıxır, Rəhmanın dədəsinin adı da o. Və o sahəyə bələddilər qardaş oğlu və qardaş. Mən dedim, hər şeyə çıxacam.
o vaxt ki dedim komissiya var idi. Ondan sonra da həkim bizim Azərbaycan dövləti benefisiar sahibliyi haqqında Azərbaycan hökuməti qanun istədi yaratsınlar. Yəni bu qanun nədən ibarət idi? Hər bir şirkət onun faktiki sahibini açıqlamalıdır. Və bu prosesə nöqtə qoyuldu, saxlanıldı. Və bu da müəyyən qrupun təsiri altında keçəcək. Sözümün deyirlər, Məmməd Bursu var. Və elə sənin verdiyin suala qayıdıram ki, Azərbaycan artıq 18-19-cu ildə tamamilə şəffaflıqdan çəkilməyə başladı və bu 20-ci ildə dövlət başçısının bir sərəncamı oldu ki, artıq bu hesabatda dövlət komissiyasına, hökumət komissiyasına verilməyəcək, audit şirkətindən verilməyəcək, uzlaşdırma üçün qeyri-hökumət təşkilatlarından tərəfindən müstəqil hesaba təqdim olunmayacaq. Sözlərimə fikir verin, görün nə qədər bunlara şərait yaradıldı bəzi şirkətlərə və bu dəfə bütün hesabat Dövlət Statistika Komitəsinə verildi. Şəraiti üzrəyəm, kim yaratdı sözünüz kəsirən bağışlayın? Qulaq as. Mən çox şadam. Şəraiti o adamlar yaratdı ki, hansı ki bu prosesin getməyindən maraqlıydılar. Yəni Azərbaycanın mədən sənət şəffaflığından prosesindən uzaqlaşmasında sonradan ki çox yenə qəşəl bir qrup yaradılmışdı. Üç tərəfli hökumət komissiyasının sədri də Şahmar müəllim idi. Mövsümov Şahmar idi. İndi şirkət ölkə başçısının köməkçisi. Bir tərəfdə qeyri-hökumət təşkilatları idi, bir tərəfdə şirkətləri idi və dediyim kimi elə EITI prinsiplərinə uyğun olaraq şəffaflıq yaradırdı. Ödədiyini açıqla. Amma yenə deyirəm, 2020-ci ilin səhv eləmirəm, aprel ayında ölkə başçısı sərəncam verdi, apreldə, iyuldə diləyicilə bağışlasın, ay səhv olsa, orada deyildi ki, artıq bu şirkətlər var, hasilat sənayesində fəaliyyət göstərir. Hesabatı verəcəklər Dövlət Statistika Komitəsinə. Dövlət Statistika Komitəsi portalın təqdimatını elədi və mənim birinci fikrimi Bahram elə şirkəti orada axtarmağa başladım və portalda tanış olunda, siz də tanış ola bilərsiniz, girin sayta, Statistika Komitəsinin saytına, küncdə aşağıda mədən sənayesində şəffaflıq var. Orada 19-20-ci il üzrə artıq hesabatlar təqdim olunub hər şirkəti. Çox şirkəti, çox. Hələ ki, mən hələ də onun üstündə işləyirəm oğlum. Orada deməli, qrafalar var. Hasında ki, X var. Orada deməli, şirkət hesabatını açıqlamaqdan imtina edir. Bəzi faktları. Bu da nəyə əsaslanıb? Mən benefisiar sahibliyi haqqında qanun başlanandı. Nağdan demədim. Buna yazıb ki, deməli, statistik haqqında qanuna görə maddə 16 orada izah elədilər ki, fiziki və hüquqi şəxslər öz hesabatını açıqlamaya, bəzi faktları açıqlamaya bilər. Sualı verdim orada, energetika naziri doktormuşdu və statistika komitəsindən portal işləyənləri ki, siz niyə benefisiar sahibliyi haqqında qanunun qəbul olunmasını nazirə aid edir, saxladınız. Ona görə ki, məsuliyyətdən azad etdilər hesabatları. Və niyə statistika komitəsinin 16-cı maddəsi məhz bu açıqlamalar istinad olundu ki, yəni John Harkins'in Bahram Elə şirkətinin keyfi açıqlanmasın. Mən baxıram, Dövlət Neft Şirkəti səhvdə düzü başqa bir söhbətin mövzusudur. Orada da qoyulan sayınla əlaqədər mən uzlaşmalara aparmışam. Bütün hamısı göstərir. Bahar Əməliyyat Şirkəti, Gəndin Qulaz, hasilatı göstərir oğlum. Qoyulan sayını göstərmir. Dövlət Neft Şirkəti qoyulan sayını göstərir. Orada da səhvlik var. Məsəl üçün, soruşan deyəcək, texniki səhvdir. O, söhbət indi sualın Bahar Əməliyyat Şirkətinə aid edir. Neft hasilədən qoyulan sayı göstərilmir. İşçilərin sayı göstərilmir, hasil olunan nefti göstərir. 16-da, 19-da, 20-də. Bu Bahar Əməliyyat Şirkəti də yaradılanda öhdəliyi var idi ki, hasil
olunan nefti 2008-ci il səviyyəsində saxlamalıdır. Nə qədər axtarıram, 2-3 gündür, 2008-ci ildə gərək onu bölüşdürəm də Qum adasına nə qədər neft hasıl olub 2008-ci ildə. Orada da var, 4 yataq idi də, Höysan zığı verdilər Global Energy, Bahar, qədəki Qum adasında hasıladı. Nə qədər neft hasıl olub 2008-ci ildə. Bu, Bahar Əməliyyat şirkətinin öhdəliyi idi. Onu yoxlayan, bilmirəm, yoxlayan var mı indi, yoxlayırlar onu. Çünki öhdəliklər mütləq yoxlanmalıdır. Öhdəlikləri bu audit kampaniyalarına əlavə hər əməliyyat şirkətinin üzərində müşahidə şurası var. Dövlət Neft Şirkəti tərəfindən müşahidə şurası var. Onlarla bir neçə dəfə mənim telefonla danışığım olub, o da Ziyafət müəllim var, Əliyevlə Dövlət Neft Şirkətinin qabaqlar işçisi olub, bir yerdə işləmişik və iqtisadlara, pul paylamalara, böyük pul paylamalara hardandır o, cəmaatın sayını niyə azaltmalara, niyə dəniz təcrübəsi olmayan Şirvandan MMC təklif olunur, çağırılır, MMC ilə, Podraç şirkətçi MMC ilə müqavilə bağlı, hansı ki, onların kifayət qədər ixtisaslı kadrları var. Niyə? Niyə zaman-zaman sərmayələr yoxlanılmıyor? Vəsait həmin sərmayələr hərə yönəldilir. Quyuların inkişafına mı? Yeni quyuların qazında yoxsa kabinetlərin tikilməsinə, avadanlıqların maşınların alınmasına və s. və ilaxır. Mirvan xanım, mənə bu konkret sualıma cavab almaq istəyirəm ki, yəni bu deyildiyi kimi 250 ton neftin 160 tonunun korrupsiya mənbəyi olması məsələsi bir həqiqət ola bilərmi? Yoxsa bu elə bir şayədmi? Bax, bunu bir öz fikirlərinizi bölüşməyi istərdim ki, bu dəqiq yoxsa necə? Anladım. Fikirlərimi deyəcəm. Sən həmişə bilirsən ki, mən yeri ilə, adı ilə deyirəm hamısını. Mən bilirəm necə. Məsələn, deyirəm ki, orada işləmişəm uzun müddət. Prosesi belədir. 25 il Dövlət Neft Şirkətində işləmişəm. Sovet vaxtında plan yerinə yetirmə və yetirməmə var idi. Hər səhər Perkaçkadan başlayırdı işləri. Çənlər oradakı rezervuarlara baxırdı. Nə qədər neft yığılır, orada ayrılırdı. Sonra qaz kompresoruna gedirdi. Mədəndən vurulurdu Perkaçka. Sonra qazı kompresoru, sonra gedirdi satışa və s. və ilaxır. Bugün aldığım məlumata görə mədən rəisi işdən çıxarıldı proses. Əməliyyat üzrə menecer çıxarılmışdı, onun yerinə adlarını, soyadlarını bilirəm, ixtiyarım çatmır deməyə. Onun yerinə qoyulan adamı da tanıyıram, uzun müddət Qum adasında işləyirdi. İstehsalat şöbəsində işləyirdi, deyəsən, keçirin işçilər Əli İskəndərin yerinə o çıxardı. Bildiyim qədər qaz kompresor, yəni ayranlar, neft, sudan, qazdan vs. və Perekaçkan rəisləri işdən çıxarılıb. Bəli, elə mən yer gəlmişkən deyim ki, bu məlumatı səhər aldım, dünən səhər aldım. Mən dünən almışam. Axşam isə məlumat aldım ki, 4-5 rəis işdən çıxarılıbdır. Yəni, bu yeyinti ilə bu rəislərin işdən çıxarılmasının bir əlaqəsi var. Mütləqdir. Mən prosesi dedim ki, sovet vaxtı nə idi deyim, ondan da dinləyicilər o dəqiqə tutacaqlar. Və bir 4-5 il qabaqda bir hadisəni mən Dövlət Neft Şirkətinə çatdırdım. Nefti xam neft kimi satmaq çox çətindir, özün bilirsən ki, bunun müəyyən xətlərlə qaz kondensatdan ayrılır, neftin sudan ayrılması proseslər gedir müxtəlif siklər üzrə. Və qabaqda bir zavazın içənləri olurdu həmişə. Onlar onu sata bilməzdilər, sovet vaxtı idi. Sadəcə plandan gizlədirdilər, yüzləri damlanmasın. Plandan gizlədirdilər. O, yəni, itib batmırdı. Bu ay hasılat az olanda oradan verirdilər ki, plana əlavə edirdilər. Bu, aldığım məlumatdakı ki, çox quyudan satışa qədər gedən bir prosesdir.
Ve düşünürüm ki burada sokar tarafında ve bunun faktiki sahibinin, yani benefisiyar sahibinin de güclü eli olması, bu prosesin idare edilmesi çok çetin prosesdir. Bu eğer güclü el prosesi saxlamasa ve çok mətləblər ortaya çıxa biləcək. Ve çok mətləblər ortaya çıxa biləcək ki, her tərəfli yoxlansa ki, 93-cü ildə dövlət neft şirkəti ildə 10 milyon ton neft çıxartırdı özü. Sonra da indi bilirsiniz ki, 6 milyon ton illik hasılatı da 50 min nəfər işçisi var. 1 milyon 700 min, 1 milyon 800 min əməliyyat şirkətləri, köhnə yataqlarda yaradılmış əməliyyat şirkətləri. İsteyir kimse mənlə razılaşsın, istemir razılaşmasın, bu əməliyyat şirkətlərinin yaradılması məqsəd yönlü bu mənim fikrimdir, deyərlər düz deyə bilmirsən, hər adı fikir söyləməyə ixtiyarım var. Bu düzgün aparılamayan bir siyasət idi. Köhnə yataqlarda əməliyyat şirkətlərinin yaradılması dövlət, Azərbaycan hökumətinə ziyan vurdu. Həm bunun istismarı, saymaya qoyuluşuna baxsanız, görəcəksiniz ki, həmin əməliyyat şirkətlərindən, həmin yataqlarda yaradılmış quyuların rənglənmədi, ətrafın təmizlənməsi belə bir kiçik bir addımlardır. Ona görə də düşünürəm ki, artıq Bahar əməliyyat şirkətində də o dərəcədə həddə çatıb ki, artıq qarşısı alınmaz bir prosesi gibi. Mən Rus demişim ya, tak durmuyor. Eğer 2-3 ay bundan kadar çok böyle xayiş eləmişdim, denemiştim ki, dövlət neft şirkətinə neft xalqa məhsusdur. Sahib dursun xalqa. Bahar əməliyyat şirkətinə sahib durun. İdarə etmə yoxdur. Naşı əllərdədir. Adamların hamısını çıxardırlar işdən kütləvi. O boyda pul hardandır? O boyda pul hardan? Məsələ nədədir? Üzüstü yəni Mirvan xan. Sənin sualı cavabı var. O pul hardandır? Büdcədən axı paylaşmaq. Çıxardıb kompensasiya verirlər, bəli. Çıxardıb kompensasiya verirlər. Bunları sadəcə işdən çıxarmaq, müstəqil bir yoxlama olsa çox mətləb olaraq çıxacaq. Yenə də bir ayda qoyu sayı, hasılat sayı. Ödənişləri yazıram. Niyə ödənişləri, dövlətə ödənişlərini göstərməyin? Sən buradan gedən kimi statistika komitəsinin saytına gir, ya da ki, mən gedərək göstərəcəm ki, hara daxil o, gözündən görəcəksən ki, hansı ödənişlər eləmir. Mən çətinlik çəkmədən səhifəmdə axtarsan, görəcəksən ki, niyə? O niyə sualına mən müşahidə şurasına da sual verirəm? Niyə çoxunu sosial şəbəkədə də verirəm? Niyə sualın canını da o bilmirəm? Sən məndən ki, soruşursan, hara gedir, mən bilirəm hara gedir. Amma hüquq müdafiəçisi faktı söylür. O faktı məndə var. Amma ixtiyarım yoxdur ki, mənə verilən informasiyanı, ad soyadlarını da bilirəm, hansı qurum yoxlayır, onu da bilirəm oğlum. Prosesi də bilirəm. Amma ixtiyarım yoxdur, kim də sorsa deyə bilmərəm. Sən nə təhər mənbəni gizlədirsən, sən ömrü boyu deməlisən. Təbii mənbəni mən deyə bilmərəm. Mənbəni demək mənim səlahiyyətim deyil. Belə hesablanır ki, məsələ, bir gündə 160 ton, 1062 bayıl eləyir. Mən səhər hesabladım, bir bayılın 159 litredir. 1062 litredir də gündəli 85 dollar, indiki qiymətlə vuranda 90 min dollar eləyir. Bir gündə 90 min dollar bu məmurların Bahar Enerji şirkətindən belə deyək, mənimsədiyi vəsait olur, əgər bu rəqəmlər düzdürsə. Təbii ki, biz bunu audit yoxlaması aparılır, onu da deyim, mən dünən aldığım məlumata görə. Onu da deyim ki, şirkətin o xaricdə əyləşən rəhbəri John Harkness dediyiniz şəxs dünən neçə müddətdən sonra bu vəziyyət yarandığı üçün şirkətə gəlib. İşçilər deyir ki, biz hələ heç John Harkness'in üzünü görməmişdik, ancaq elə bir vəziyyət yaranıb ki, John Harkness özü gəlməli olubdur. İndi işçilərin bir ümidi var ki, əvvəl bunlardan kəsilən 20% maaşından kəsilən pul, eyni zamanda çörək pulu neftin ixracı aşkar olunduğu üçün bərpa oluna bilər, yenidən verilə bilər. Ancaq onlarda da bir sual doğur ki, bu bahalaşmaya adekvatdır mı? Bizim kəsdiyimiz pulumuzu bərpa eləmək bahalaşmaya da adekvat deyil. Hələ o da bərpa olunacaq mı? O da bir sualdır. John
Her cinslə bağlı mən çox böyük, çox belə yazışmalar apardım. Ötən dəfə də məsələtdim ki, Amerikan Energetika Naziri ilə də müsahibəm oldu. Greenfield şirkəti Kayman Adalarına qeydiyyatdan keçib. Və onun bu bahar enerji haqqında sən saytı da baxsan, qədimdə yaradılan saytı nə vaxt idi? Əməli başına Greenfield haqqında, Greenfield şirkəti, nə bahar əməliyyat şirkəti haqqında əməli başlı məlumat ala bilməyəcəksən. İstərsə də Sokarın saytında sadəcə xırda məlumatlardır, kim payçıdır, kim nədir bilmirəm. Sadəcə olaraq bu düşünürəm ki, kimsə əvvəl axır bunu açıqlayacaqmı? Və bir də məndə məamma yaranıb ki, bir çox şirkətləri bilirsən ki, hesablama palatası yoxlayır, audit şirkəti, Səfirəm Rəmzi audit şirkəti yoxlayır, hansı şirkət yoxlayı bilmirəm. Amma onlar çox vaxt hakimlə danışılır, amma sonra da o qədər saf çıxır ki, acı qalır ki, üzr istəyəsən. Nə o kütləvi sürətdə işçilərin işdən çıxarılması dayandırılmayacaq. Mən hələ düşünürəm ki, bunun ardı nə cür gedəcək. İlk olaraq, əgər başlanğıcda Talkıçkada Avver adamdan qoydular, ora rəis qoydular. Orada ən yaxşı peşəkar işçilər uzaqlaşdırdı. Çünki peşəkar işçi görürdü ki, o neft hara gedir, o sıravi neftçi bilənə, o təzə gələn 100 dənə menecer olsun, onlar bilmirlər. Həmin o Əli İskəndər də yaxşı bilirdi. O demirəm, o Rəhman Qurbanovun qardaşı oldu. İnstitut qutarında Rəhman da uzun müddət Qum Adasının rəisi olub. Neft-qaz çıxarma idarəsinin rəisi olub Rəhman Qurbanov. Öz qardaşı oğlunu ora şey qoydu, usta. Rəhman orada deməli, rəisi işləməmişdən qabaq, bahar yatağında usta işləyib. Və bizim bu milyarder var, neftçi. Rusiyada Lukoylun prezidenti. Vahid Ələkbərov. Vahid Ələkbərov da öz fəaliyyətini həmin bahar yatağından başlayıb. Əlahiddə üzvlər də orada öyrənir. Yəni ki, indi burada Vahid Ələkbərov heç bir şey yoxdur. Amma ki, sonradan Rəhman Qurbanov İstehsalat Birliyinin dənizdə neft-qaz çıxarma idarəsinin general müdürü oldu. Sonra qardaş oğlu böyüyüb və s. və ilaxı. Orada işdən çıxarılanlardan, deməli, Əli İskəndər bunlardan qabaq çıxarıldı. 1, 2, 3, 3, 4-ü də uzun müddət oldu işləyənlərdir. 4-ü də, əgər öz məlumat verənlər soruşsan, 4-ü də əvvəllə orada işləyəndi. Deyim ki, peşəkar, savadlı adamlardan da yox. Uzun müddət işləmək o deməkdir ki, sən o səhərini mükəmməl bilirsən. Bizdə ustalar olub ki, qolağın yerə qoyub torpağı qoyunun təzikini biliblər olun. Hamısı uzaqlaşdırıb. Ən yaxşı mütəxəssislə Qum Adasında işləmişdir. Ən gözəl, hamısı uzaqlaşdırıb, ona görə də o gündədir. Mirval xanım, bu 4 rəisin çıxdığını siz də təsdiqlədiniz, mən eşitdiyim məlumatı. Bu rəislərin çıxarılması, məsuliyyətdən uzaqlaşdırılması deməkdirmi? Ümumiyyətlə, əgər bu audit yoxlanması, mən eşitdiyim bu məlumatı təsdiqləsə ki, həqiqətən gündəlik 160 ton neft havaya buxarlanır, sənədləşdirilmir, mənim sənilə yəni. Bu adamlar üçün bir məsuliyyət yaranırmı o zaman? İndi, bax, bilirsən ki, bir çox müəssisələrdə, idarətdə, məsələn, BİP-in özündə belə bir qayda var ki, tutaq ki, şöbədə bir işçinin fəaliyyəti yoxlanırsa, onun yoxlama müddətində kənarlaşdırırlar. İndi bu prosesdə bu aydınlaşdırılmalıdır. Bunlar yoxlama vaxtı prosesdən kənarlaşdırıblar, çünki bir sual. Prosesdən kənarlaşdırıblarmı? Bunlarla elə belə əmək müqaviləsinə fidan verilə bilməz. Bu mümkün deyil. Çünki 4 aparıcı, vəxt dedim, quyudan çıxır, ta ki, qaz kompresoruna gedir satışa və s. və ilə axırda. Yəni, bir prosesdir bu. O proses rəhbərləri, mədən müdürünə tutmuş
çıxarılıb mı, kənarlaşdırılıb mı, dedilər işdən çıxarılıb. Çünki işdən çıxarılıb sözü dalında deyilmə. Proses vaxt, yoxlama vaxtı aralamaq. Əgər hansısa təsdiqini tapsa, belə məsul işçilərin əmək müqabiləsinin vaxtının bitdiyi ilə əlaqədə bu mümkün deyil. Ona görə ki, çox absurd görsənir. Təbii ki, bu ortaya çıxsa, kimsə prosesi saxlasalar, bunlar işində qalacaq. Kimsə prosesi daha gözəl saxlasalar, bunlar götürüb sadəcə ərzələri ilə çıxır. Amma ədalətli bir yanaşma olsa, 4 nəfər ola bilər ki, 40 nəfər. Çünki bu 4 nəfər bir-birindən bu... Yəni şəbəkə zəncirləri bağlı. Bəs nə oğlum? Bəs bu nədir? Bu SOCAR var, bu onun müşahidə şurası var, o, bu John Harkins'in gözün üstə qaşın var deyə nə olmayacaq? Azərbaycanlı John Harkins də var axı. Bu dediniz müşahidə şurası da var. Müşahidə şurası bu belə deyək bu yeyintiləri, bu korrupsiya məsələlərini əgər deyilən iddialar doğrudursa da bunları müşahidə edib bir nəzarətə götürməsi necə gedir ki, bu cür əgər proseslər ortaya çıxır bu məlumatlar. Mən niyə başlayanda benefisiyar sahibi haqqında dedim? Siyasi sahiblər var, deputat sahiblər var, onlar var, bunlar var. Müşahidə şurasını, mən bəzən müşahidə şuralarını bizim cavanlıqda, yəqin uşaqlıqda görmüşsən ki, servantlarda Madonna servislər qalırdı. Bəli, yaraşı üçün saxlayırlar. Ay, sağ olun. Yaxud da ki, bu bir ailə həkimi baxanda, təsərrüfat nöqteyi nəzərinə baxanda. Bir də ki, müxtəlif qurumlar da var da mənim ölkəmdə. Bu da həmkarlar, təşkilatlar var, hələ o müşahidə şuraları var. Agentliklər var, zəncir var. Bu görüntüdür oğlum. Bunun hamısını idarəçiliyi, hamısını dirijor çubuğu ilə idarə edən şəxs yaxud da ki, bölümdələr ola bilər qurum. Benefisiyar sahib, əsil sahib. Bu zarafat neyyəsi, yəsi deyilə, bu biraz, məsəl üçün şəkli yəngi yem olsun deyilə, ən çox qalış. Bu sahibi, bunun əgər İmkan versinlər, 19-cu ildə buna stop deyib saxlamazsa, hər şey hazır idi. Asiya İnkişaf Bankının köməkliyi gedir, böyük ekspertlər gəlmişdi, dünyada tanınmış, hələ ki bunu aid eləmək istəyirlər, hasilat sənayesini. Birdən aydılar, gördülər ki, bu qanun qəbul olunsa, informasiya əldə etmək haqqında qanun yada vasal, yəqin sual cavablarda yada vaxışıb, kompetensiyallıq qoruna bilir. Məsəl üçün, bu və ya digər adam haqqında sən deyə bilərsən ki, kompetensialı var. Bilmirəm. Təbii. Çox şirkətlərə deyənə deyilə kompetensialda qanunda istinad edirlər, deyilə sayda var. Bu çıxmalı idi. Sonra bu statistikinə qədər dəyişikli olmalı idi. Bunları ayırdılar, gördülər ki, bu sahib açıqlandısa, o qədər şəffaflıq yaranacaq. Nə nifti olur, eləyəcək, öyrənmişə torba yoxdur, əl varsa kağız da olsa uğrayacaq oğlum. Amma genə də bir şəffaflıq yarana bilərdi. Mən o gün statistik idarəsi bu portalı açıqlayandan sonra onlara təşəkkür elədim. Neçə gündür mən onun üstündə işləyirəm. Qoymuşam görüm, illik hesabat soqarım. Dayanıqlı inkişaf haqqında hesabatı qoymuşam görümə bu cədvəli. Hələ birini qoymuşam oğlum. Orada o qədər ki, belə gözümün qabağında gedir rəqəmlər. Halbuki özün bilirsən ki, statistik idarəsində verilən, komitədən verilən danılan çoxsu uyğun gəlmiş şeyə. Yoxsulluğuna əlaqədə, işsizliyinə əlaqədə. Baxırsan, deyirsən ki, özün sən yalancı. Belə bir məqamlar toxunur. Buna görə də sən sualı verdikcə, mən kökə yönəldirəm, kökə. Və genə də yönəldirəm. O sualın da cavabını onunla ibarəsən isən ki, əgər bunlar nə olacaq bu 4 nəfərin, 5 nəfər olacaq da, o baxır sahibin çəkisinə. Hələ ki, orada yoxlama çıxır və sən xəbərin tutursun. Azərbaycanda üstəyəm o Bahar Əməliyyat Enerji Şirkətinin sahibi kimdir? Xarici sahibi bilinir, John Harkins'dir. Onun Azərbaycanda belə də sahibi var mı? Bəyax, mən başlayanda dedim ki, Azərbaycanda sahibsiz heç nə yoxdur. Sahibi bilinməyəcək oğlum. Qanun yoxdur. O da deyir ki,
istəmirəm, vermirəm məlumat. Bilməyəcəksən. Məsəl üçün, biləcəksən ki, məsəl üçün, Suraxanı oyun kimdir yiyəsi, Nobel oyun yiyəsi kimdir. Tutaq ki, o global enerjinin sahibi kimdir. Onun üçün, məsəl, adı çəkinə sahibini bilirsən ki, Çeçin əsildi Rusiyadan da, milyarderin biridir. Bunların hamısının dilinlə, zarına deyil heç olmasa. Amma heç vaxt bilməyəcəksin. İndi biz sənə oturup fikirləşəcəyik ki, biləcəyik ki səndən ki, sahib nə qədər görəsən yeri ləngiyib. Əgər bu günlərin sızdırıldısa, o bilərəkdən sızdırılır. Da özün bilirsən ki. Təbii ki. Bilərəkdən sızdırılır ki, bax, biz görürsünüz, dayanmadan mən yazıram, yazıram. Hətta mənə zarafat, mənə o günlər statistika komitəsinə girən kimi dedilər, Mirvar xan, bari Məliyyə şirkətdə burada. Deyirəm, ora mənim üçün doğmadı. Mənim ömrüm orada keçib, oğlum. O qədər, mən neçiyim, oğlum. Əgər genə də o sənin sualın genə axırda formalaşır. O baxır, sahib stop desə, heç kəs tutulmayacaq. Genə biz mehriban ailəyik deyəcəklər, işləyəcəklər. Çox sağ olun, Mirvar xanım. Təşəkkür edirəm.